Salam müəllim. Mənim adım uşaqdır. Müharibənin ortasından yazıram sənə. Yalvarıram. Hərif öyrətmə şagirdlərinə. Məndən danış. Sözlərinlə anlat məni. Gözlərinlə anlat məni. Rəqəmləri mənə də öyrət. Daha 5 yaşım var. Burada ölən uşaqların 3 yaşı var, 4 yaşı var. 8, 9, 10 yaşı var. Bir də sayın güllələri, mərmiləri, yaraları, parçaları. Hesablayın dağıdılan yuvaları. Burada ömür gedib çatmır 80-lərə, 90-lara. Yalvarıram, sevgi öyrət uşaqlara. Qoy bilsinlər döymək pisdir, söymək pisdir, kəsmək pisdir. Yaralarım çox incidir müəlliməm. Səbri öyrət uşaqlara. Qoy bilsinlər dözmək olar şirniyyatsız, oyuncaqsız. Dözmək olmur ağrılara, yaralara. Dözmək olmur itkilərə. Dözmək olmur buralarda yaşamağa. De ki, bir uşaq var uzaqlarda. Yaxınları uzaqlarda. Uşaqlığı uzaqlarda. Qıydı ona insanlar da, silahlar da. Müəlliməm. Qıydı mənə arzular da, xəyallar da. Məndən danış oralarda. Yaşat bizə arzularda. Yaşat bizi uzaqlarda.